Ötən gündən büdcədən maliyyələşən bəzi təşkilatların işçilərinin əmək haqları artırılıb. Pravda az xəbər verir ki, Prezident İlham Əliyevin dekabrın 17-sində imzaladığı dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin əmək haqlarının artırılması haqqında sərəncamla Azərbaycan Respublikasının dövlət büdcəsindən maliyyələşən aşağıdakı təşkilatlarda çalışan rəhbər və digər işçilərin aylıq vəzifə maaşları bugündən orta hesabla 20% artırılıb. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyəti və aparatı Gəncə bölməsinin aparatı Heydər Əliyev Mərkəzi, Azərbaycan Milli Ensiklopediyası Elmi Mərkəzi, Azərbaycanda Atatürk Mərkəzi, Azərbaycan Respublikasının dövlət arxivləri və onların filialları rayon dövlət arxivləri, Azərbaycan Respublikasının narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə dövlət komissiyasının daimi fəaliyyət göstərən işçi qrupu, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, Azərbaycan Respublikasının Prezidenti yanında Elmin İnkişafı Fondu, Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin aparatı, Maliyyə Nazirliyi yanında Maliyyə Elm Tədris Mərkəzi, Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elm Metodiki və İxtisas Artırma Mərkəzi, Mədəniyyət Nazirliyinin Dövlət Film Fondu, Mədəniyyət Nazirliyinin tabeliyində fəaliyyət göstərən Quba şəhərində Soyqırımı Memorial Kompleksi, Müdafiə Sənayesi Nazirliyinin Milli Aerokosmik Agentliyinin aparatı, Səhiyyə Nazirliyinin Məhkəmə-Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi və Məhkəmə-Psixiatrik Ekspertiza Mərkəzi, Təhsil Nazirliyinin Ərazi Maliyyə Hesablaşma Mərkəzi, Dövlət Turizm Agentliyinin Milli Kulinariya Mərkəzi, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin tabeliyində Mənəvi Dəyərlərin Təbliği Fondu, Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyindəki Bakı Şəhər Məktəbə qədər Təhsil Müəssisələri və Uşaq Evləri İdarəsi, İcra Hakimiyyəti orqanlarının nəzdindəki mərkəzləşdirilmiş mühasibatlıq,